Əs-Səf Səf surəsi Mədinədə nazil olmuşdur. 14 ayədir. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Səbbaha lillahi mə fis səmavati və mə fil ərd və huvəl əzizul həkim. Göylərdə və yerdə olan hər bir şey Allahı dil və hal ilə zikr edir. O yenilməz qüdrət sahibi, yaradılış və şəriət mərhələsində mətin və gözəl yaradandır. Ya eyyuhəl-ləzînə əmənu limə təqulûnə mə lə təf'alûn. Ey iman gətirənlər! Etməyəcəyiniz bir şeyi niyə deyirsiniz? Niyə əməl etməyəcəyinizi bilə-bilə vəd verirsiniz? Kəbürə məqtən indəllahi ən təqulu mə lə təf'alun. Etməyəcəyiniz bir şeyi deməyiniz, Allahın yanında çox mənfurdur. İnna Allaha yuhibbul-lezina yuqatiluna fi sabilihi saffan ka'annahum bunyanun mawsus. Şübhəsiz Allah onun yolunda poladdan divar kimi səf çəkib döyüşənləri sevər. Və iz qalə Musa li qavmihi ya qavmi limə tu'zunəni və qad tə'ləmunə ənni rəsulullahi iləykum. فَلَمَّا زَاغُوا أَزَاغَ اللَّهُ قُلُوبَهُمْ وَاللَّهُ لَا يَهْدِي الْقَوْمَ الْفَاسِقِينَ. Və yada sal o zamanı ki, Musa öz qövmünə dedi, Ey mənim qövmüm! Axı Allahın sizə göndərilmiş peyğəmbəri olduğumu bildiyiniz halda məni niyə incidirsiniz? Onlar haqdan üz döndərdikdə, Allah da onların dönük qəlblilərini dönüklüydə buraxdı. İlahi lütflərini onlardan kəsdi və Allah fasik qövmü doğru yola yönəltməz. وَإِذْ قَالَ عِيسَى ابْنُ مَرْيَمَ يَا بَنِي إِسْرَائِيلَ إِنِّي رَسُولُ اللَّهِ إِلَيْكُمْ مُصَدِّقًا لِمَا بَيْنَ يَدَيَّ مِنَ مُصَدِّقًا لِمَا بَيْنَ يَدَيَّ مِنَ التَّوْرَاةِ وَمُبَشِّرًا بِرَسُولٍ يَأْتِي مِن بَعْدِ اسْمِهِ
فَلَمَّا جَاءَهُمْ بِالْبَيِّنَاتِ قَالُوا هَذَا سِحْرٌ مُبِينٌ Və yada sal o zamanı ki, Məryəm oğlu İsa dedi, Ey İsrail övladları, şübhəsiz, Mən özümdən öncə gələni, Tövratı təsdiq edən və məndən sonra gələcək Əhməd adlı peyğəmbərin, sallallahu aleyhi və alihi və səlləmin müjdəsini verən, sizə göndərilmiş Allah peyğəmbəriyəm. Amma o, Əhməd, sallallahu aleyhi və alihi və səlləm gəldiydə və onlara aydın dəlillər gətirdiydə dedilər, Bu açıq aşkar bir sehirdir. Və mən əzləmu mimmən iftəra aləllahi'l-kəzibə və huvə yudə'a iləl-İsləm. Vəllahu la İslama tərəf dəvət olunduğu halda onu qəbul etməyərək və onu inkar etməklə Allaha qarşı yalan uydurandan da daha zalım kim ola bilər? Allah zalım qövmü hidayət etməz. Yuridun li yutfi'u nurallahi bi afwahihim Allahın nurunu öz ağızları ilə söndürmək, Peyğəmbərin dəvətini, onun dinini və kitabını təksib və iftira ilə batil etmək istəyirlər. Halbuki, kafirlərin xoşuna gəlməsə də, Allah öz nurunu tamamlayacaqdır. Huvəl-ləzi ərsələ rəsuləhu bil-hudə və dinil haqq li yuzhirəhu Müşriklərin xoşuna gəlməsə belə, onu səmavi şəriyyətlərdən ibarət olan bütün dinlərdən üstün etmək üçün öz rəsulunu hidayət vasitələri və haqq olan dinlə göndərən odur. Ya Ey iman gətirənlər, sizə elə bir ticarət yolu göstərimmi ki, sizi ağrılı əzabdan qutarsın? Tüminunə billahi və rəsulihi və tücahidunə fi səbilillahi bi əmvalikum və Zəlikum xayrun ləkum in kuntum tə'ləmun. Allah və onun rəsuluna iman gətirin və Allah yolunda mallarınızla və canlarınızla cihad edin. Əgər bilsəniz,
İman və cihad sizin üçün daha xeyirlidir. Yəğfir ləkum zunubəkum və yudxilkum cənnətin təcri min təhtihəl-ənhər və məsəkinə tayyibətən fi cənnəti ədn. Əgər belə etsəniz, Allah günahlarınızı bağışlar, sizi evlərinin və ağaclarının altından çaylar axan cənnətlərə, bağlara və əbədi ədin cənnətlərindəki pak və xoşa gələn məskənlərə daxil edər. Budur böyük səadət. وأخرى تحبونها نصر من الله وفتح قريب وبشر المؤمنين. Ve sevdiğiniz başka bir nimeti de size verer. Ve bu nimet Allah tərəfindən məntiq əsasında və dəlil sübutla tarix boyunca bütün millətlərə bir kömək və Məkkənin fəthində və başqa işlərdə yaxın bir qələbədir. Ey Peyğəmbər, möminlərə müjdə ver. فَأَيَّدْنَا الَّذِينَ آمَنُوا عَلَى عَدُوِّهِمْ فَأَصْبَحُوا ظَاهِرِينَ. Ey iman gətirənlər, Allahın köməkçiləri olun. Necə ki, Məryəm oğlu İsa həvarilərə qəlbləri işıqlı, ağ paltarlı, öz etibarlı şagirdlərinə dedi: Allah yolunda mənim köməkçilərim kimdir? Həvarilər dedilər: Bizik Allahın köməkçiləri. Amma İsrail övladlarından bir dəstə iman gətirdi və bir dəstə kafir oldu. Biz də iman gətirənlərə düşmənləri üzərində dəlil sübutda və döyüş qüvvəsində üstün etməklə kömək etdik, biləliklə də onlar qalib gəldilər.